Bonjour à tous. Hamınızı salamlayıram. Yay tətilidir. Hamınıza xoş istirahət arzulayıram. Bugün sizlərlə yeni bir mövzunu, futur simple zamanını öyrənəcəyik. Dərsə başlamazdan əvvəl bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Avqust ayının 1-dən 2 aylıq, yəni avqust və sentyabr ayları ərzində attestasiyaya hazırlıq qrupumuz dərslərə başlayacaq. Siz də bu dərslərə qoşulmaq istəyirsinizsə, mənimlə videoda göstərilən telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və dərslər haqqında ətraflı məlumat əldə edə bilərsiniz. Hamınıza uğurlar arzulayıram. İndi isə futur simple zamanını öyrənməyə başlayırıq. On appelle ce temps futur simple. Bu zamanı sadə gələcək zaman adlandırırlar. Futur gələcək, simple sadə deməkdir. Et maintenant, faites attention à la formation du futur simple. İndi isə futur simple'in düzəlməsinə diqqət edin. Pour former le futur simple, on ajoute à l'infinitif les terminaisons suivantes. Futur simple düzəltmək üçün məsdərə aşağıdakı şəkilçilər əlavə olunur. Je-də AI, tu-də AS, il, el, on şəxsində A, nu-da ONS, vu-da ÖZ, ils və elles-də ONT. Donc, les terminaisons du futur simple ce sont, deməli, futur simple'in şəkilçiləri bunlardır. AI, AS, A, ONS, ÖZ, ONT. Vous savez que les verbes de premier groupe terminent ER à l'infinitif et les verbes de deuxième groupe terminent IR à l'infinitif. Bilirsiniz ki, birinci qrup feilləri məsdərdə ÖR, ikinci qrup feilləri IR ilə bitirlər. Pour conjuguer les verbes de premier groupe au futur simple, on ajoute les terminaisons sur ER. Birinci qrup feillərini futur simple-də təsrif etmək üçün ER məsdərinin üzərinə şəkilçiləri əlavə olunur. Pour conjuguer les verbes de deuxième groupe au futur simple, on ajoute les terminaisons sur IR. İkinci qrup feillərini futur simple-də təsrif etmək üçün IR məsdərinə şəkilçiləri, futur simple-in şəkilçiləri əlavə olunur. Et n'oubliez pas que, unutmayın ki, il y a certains verbes qui terminent avec la lettre E à l'infinitif. Bəzi üçüncü qrup feilləri var ki, məsdərdə E hərfi ilə bitirirlər. Pour conjuguer les verbes de troisième groupe qui terminent avec la lettre E, tout d'abord, il faut jeter le E de la fin de l'infinitif. Puis, on ajoute les terminaisons du futur simple. E hərfi ilə bitən üçüncü qrup feillərini futur simple-də təsrif etmək üçün məsdərin sonundan E hərfi atılır. Sonra isə futur simple-in şəkilçiləri əlavə olunur. Et maintenant, on va conjuguer quelques verbes au futur simple. İndi isə bir neçə feili futur simple-də təsrif edəcəyik. Parler, danışmaq. Je parlerai, mən danışacağam. Tu parleras, sən danışacaqsan. Il ou elle parlera, o danışacaq. Nous parlerons, biz danışacağıq. Vous parlerez, siz danışacaqsınız. Il ou elle parleront, onlar danışacaqlar. Les verbes de premier groupe se terminent par R à l'infinitif et ils se conjuguent comme le verbe parler. Birinci qrup feilləri məsdərdə R sonluğu ilə bitirilər və onlar parler feili kimi təsrif olunurlar. Finir, qurtarmaq.
Je finirai, mən qurtaracağam. Tu finiras, sən qurtaracaqsan. Il ou elle finira, o qurtaracaq. Nous finirons, biz qurtaracağıq. Vous finirez, siz qurtaracaqsınız. Il ou elle finiront, onlar qurtaracaqlar. Les verbes de deuxième groupe se terminent par ir à l'infinitif et ils se conjuguent comme le verbe finir au futur simple. İkinci qrup feilləri məsdərdə ir ilə bitirirlər və onlar finir feili kimi, gələcək zamanda finir feili kimi təsrif olunurlar. Dire, demək. Je dirai, mən deyəcəyəm. Tu diras, sən deyəcəksən. Il ou elle dira, o deyəcək. Nous dirons, biz deyəcəyik. Vous direz, siz deyəcəksiniz. Il ou elle diront, onlar deyəcəklər. Les verbes de troisième groupe qui se terminent par la lettre E se conjuguent comme le verbe dire au futur simple. Məsdərdə E hərfi ilə bitən üçüncü qrup feilləri futur simple-də dir feili kimi təsrif olunurlar. Tout d'abord, on jette la lettre E de la fin de l'infinitif, puis on ajoute les terminaisons du futur simple. İlk öncə məsdərin sonundan E hərfi atılır, sonra futur simple-in şəkilçiləri əlavə olunur. Avoir, var olmaq. J'aurai, mənim olacaq. Tu auras, sənin olacaq. Il ou elle aura, onun olacaq. Nous aurons, bizim olacaq. Vous aurez, sizin olacaq. Ils ou elles auront, onların olacaq. Être, olmaq. Je serai, mən olacağam. Tu seras, sən olacaqsan. Il ou elle sera, o olacaq. Nous serons, biz olacağıq. Vous serez, siz olacaqsınız. Il ou elles seront, onlar olacaqlar. Être feilinin təsrifində ilk hecada Ö hərfini tələffüz zamanı itirmək də olar. Les verbes irréguliers ont un radical très différent au futur simple. Qaydasız feillərin futur simple-də çox fərqli kökü var. Il faut les mémoriser par cœur. Onları əzbərləmək lazımdır. Par exemple, məsələn, aller devient ir, avoir devient aure, courir devient court, devoir devient devre, envoyer devient envers, être devient sœur, faire devient faire, falloir devient faudre, mourir devient mourre, pleuvoir devient pleuvre, pouvoir devient pour, recevoir devient recevoir, savoir devient sort, tenir devient tiendre, valoir devient vaudre, venir devient viendre, voir devient vers, vouloir devient voudre. Au radical de certains verbes ont deux R au futur simple. Bəzi feillərin kökündə futur simple-də iki R var. C'est-à-dire courir, envoyer, mourir,
pouvoir et voir ont deux airs au radical du futur simple. Courir, envoyer, mourir, pouvoir və voir feillərinin futur simple-də kökündə 2 r var. Futur simple exprime des projets futurs. Futur simple gələcək layihələri, planları bildirir. Par exemple, maintenant je vais à l'école. İndi mən məktəbə gedirəm. Plus tard j'irai à l'université. Gələcəkdə universitetə gedəcəyəm. Bu cümlədə gələcəkdə baş verəcək bir layihə, plan, futur simple zamanı ilə ifadə olunub. Futur simple exprime une réalité future. Futur simple gələcək bir reallığı bildirir. Par exemple, maintenant j'habite avec ma famille. İndi mən ailəmlə yaşayıram. Mais à l'avenir j'habiterai seul. Amma gələcəkdə mən tək yaşayacağam. Bu cümlədə gələcəkdə baş tutacaq bir reallıq, hadisə futur simple zamanı ilə bildirilib. Puis, futur simple exprime un événement futur. Futur simple gələcək bir hadisəni bildirir. Gələcəkdə baş verəcək bir hadisəni bildirir. Par exemple, dans 5 ans, 5 ildən sonra j'aurai 30 ans. Mənim 30 yaşım olacaq. En 2025, je serai en France. 2025-də mən Fransada olacağam. Bu cümlələrdə 5 ildən sonra 2025-ci ildə, yəni gələcəkdə baş verəcək bir hadisə futur simple zamanı ilə göstərilib. L'utilisation du futur simple, futur simple'in istifadəsi. Maintenant, on va voir l'utilisation du futur simple dans la phrase. İndi isə futur simple'in cümlədə istifadəsinə baxırıq. On utilise le futur simple pour faire une promesse. Söz, vəd etmək üçün futur simple'dan istifadə olunur. Par exemple, ne t'inquiète pas chérie. Narahat olma əzizim. Je te téléphonerai ce soir. Bu axşam mən sənə zəng eləyəcəm. Dans cette phrase, on fait une promesse au futur simple. Bu cümlədə vəd, söz, futur simple edilir. Puis, on utilise le futur simple pour faire un ordre. Əmr, göstəriş etmək üçün də futur simple'dan istifadə olunur. Par exemple, vous mettrez les objets dans l'armoire à gauche. Siz əşyaları soldakı şkafa qoyarsınız. Dans cette phrase, on fait un ordre au futur simple. Bu cümlədə əmr, göstəriş futur simple zamanında edilir. Et enfin, on fait, pour faire une hypothèse, on utilise le futur simple. Və nəhayət, fərziyələr etmək üçün də futur simple'dan istifadə olunur. Bu zaman, on utilise, quand on fait une hypothèse, on utilise la conjonction si dans la phrase. Fərziyə edilən zamanı cümlədə si bağlayıcısı istifadə olunur. Par exemple, s'il fait beau, əgər hava xoş olsa, nous irons à la plage. Çimərliyə gedəcəyik. Si j'ai assez de l'argent, je changerai ma voiture. Əgər xeyli pulum olsa, maşınımı dəyişəcəyəm. Dans les deux phrases, hər iki cümlədə on fait des hypothèses au futur simple. Fərziyələr futur simple zamanında edilir. Après la conjonction quand et pendant que et le verbe espérer, on utilise le futur simple. Quand və pendant que bağlayıcılarından və espérer ümid etmək feilindən sonra futur simple zamanından istifadə olunur. Regardons quelques exemples. Bir neçə nümunəyə baxaq. Par exemple, quand je serai vieux, mən qoca olanda, je vivrai à la campagne avec mes proches.
Kənddə yaxınlarımla yaşayacağam. Tous les deux verbes, c'est-à-dire le verbe être et le verbe vivre, sont au futur simple. Hər iki feil bu cümlədə être və vivre feilləri futur simple zamanındadır. Un autre exemple, başqa bir nümunə. Pendant que tu auras un bébé, uşağın olan zamanı tu me comprendras parfaitement. Sən məni tamamən başa düşəcəksən. Çoxlarımız analarımızdan eşitdiyimiz cümlə. Vous voyez que le verbe avoir et comprendre, tous les deux sont au futur simple. Görürsünüz ki, avoir və comprendre feilləri hər ikisi futur simple zamanındadır. Et j'espère que tout se passera bien. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Dans cette phrase, le verbe se passer est au futur simple. Bu cümlədə se passer, baş vermək feili futur simple zamanındadır. Et à la fin, n'oubliez pas une chose, soyez attentive, le futur simple s'utilise à l'écrit parce que le futur simple est plus élégant. Futur simple yazıda istifadə olunur, çünki o daha elegant, şux səslənir. Mais le futur proche s'utilise à l'oral, amma futur proche şifahi nitqdə istifadə olunur parce que futur proche est plus dynamique et plus pratique. Futur proche da danışmaq, futur proche daha dinamik, daha pratik, yəni əlverişlidir. Gündəlik danışıq dilində fransızlar gələcək zaman olaraq futur simple-dən deyil, futur proche zamanından istifadə edirlər. Voilà, on a déjà terminé notre leçon d'aujourd'hui. Bax belə, artıq bugünkü dərsimizi bitirdik. J'espère que cette leçon sera très efficace pour vous. Ümid edirəm ki, bu dərs sizin üçün çox faydalı olacaq. Si vous aimez mon explication, vous pouvez partager le lien de cette vidéo dans les réseaux sociaux, dans les groupes WhatsApp, Telegram, etc. Əgər siz mənim izahımı sevdinizsə, dərsin linkini sosial şəbəkələrdə, WhatsApp və Telegram qruplarında paylaşa bilərsiniz. Merci pour votre compréhension et attention. Anlayışınız və diqqətiniz üçün sizə təşəkkür edirəm. Je vous embrasse beaucoup. Prenez soin de vous et à la prochaine fois.